Bir günlük bəy rolu oynayacaq şəxsə qadın 400 manat ödəniş edəcək. İki gündür sosial şəbəkələr bu elanla bağlı bir-birinə dəyib. Bütün sosial şəbəkələrdə müzakirə olunan bu məlumat cəmiyyəti əməlli başlı silkələyib. Hadisənin şahidlərindən Toy Tələsi filminin rejissoru Faiq Nağıyev Qaynar İnfo'ya açıqlamasında bildirib ki, sosial şəbəkələrdə gündəmə gələn məsələ real həyatda baş verib. Bildiyiniz kimi bir günlük bəy olacaq şəxsə qadın 400 manat ödəniş edəcək elanı sosial şəbəkədə yayıldı. Bu məlumat cəmiyyətdə rezonans doğurdu. Mənfi fikir bildirənlərin sayı da çox idi. Görünən reallıq odur ki, hadisəni qınayanlar üstünlük təşkil edir. Mən üzümü həmin adamlara tutub deyirəm. Nə yazıq ki, bu hadisə real həyatdan götürülüb. Hadisə harada baş verib? Azərbaycan rayonlarının birində. Hansı rayonda? Onu deyə bilməyəcəm. Yəni, bir gecə üçün qadının 400 manata tutduğu bəyin kimliyinin açıqlanmasından ehtiyatlanırsınız, yoxsa qadının kimliyini bildirmək istəmirsiniz? Hadisə yaşanıb 2020-ci ildə yazısı Yeganə Kərimzadə də bunu qələmə alıb. Bütün bunlar mənim ekranlaşdırdığım Toy Tələsi filmində yer alıb. Hazırda filmin çəkilişləri başlanıb. İki gündür sosial şəbəkələrdə müzakirə olunan 400 manatlıq bəy axtaran qadının məsələsi bizim filmin mövzusudur. Oktyabrda efirə çıxacaq filmdə həmin kadrları görəcəyik. Filmin təqdimatı oktyabr ayında baş tutacaq. Bununla bağlı bütün aktyor heyəti də seçilib və filmdə peşəkar aktyorlar yer alıb. Toy Tələsi filmi hazır olmamış onun ssenarisi sosial şəbəkəyə necə çıxıb? Filmdə 33-34 nəfər aktyor çalışır. Filmdə rol alacaq aktyorların seçim turuna çox aktyorlar dəvət olunmuşdu. Biz orada mövzunu açıqladıq. Görünür, seçim turundan keçə bilməyənlər bizim filmin ssenarisini qəsdən yazıb sosial şəbəkədə yayırlar. Şəxsən onu kimin yaydığını deyə bilmərəm. Amma bunu mənim filmimi gözdən salmaq üçün etdi. Paxıllıqdan. Bizim qanımızda var bu. Kimsə qabağa çıxanda sevinməyə əvəzinə paxıllıq edirik. Mən istəməyənlər də bundan istifadə edib filmi gözdən salmağa çalışırdılar. Kimdir düşməniniz? Düşmənim yoxdur. Mənim bu filmi çəkdiyimdən çoxları xəbərdar idi. Ətrafımda olan adamların çoxu Yeganə xanımın yanına gedib ssenarini ondan almaq istəyib. Yeganə xanım ssenarini verməyib. Deyib ki, filmin real həyatdakı şahidi Faiq olub. Bu ssenari onun istəyi ilə yazılıb. Mən ssenarini ancaq onun icazəsi ilə kimsəyə verə bilərəm. Sosial şəbəkədə qızın atasının xarici ölkədə olduğu bildirilib. Siz də deyirsiniz ki, hadisələr real həyatda baş verib. Deyilənlər nə dərəcədə düzgündür? Qızın atası həbsxanada olub. Anasının isə qızının yaşadıqlarından xəbəri olmayıb. Qızın münasibətdə olduğu adam isə iş adamı olub. Qızın adını təmizə çıxartmaq üçün məcbur olub qıza toy etdirib. Öz yerində başqa bir saxta bəy otuzdurub və bunun qarşılığında ona pul verib. İş adamı bir gecəlik toya görə saxta tutduğu bəyə 400 manat verib. Pul verib, amma bir gecəlik toya görə bəyə veriləcək 400 manatı isə biz simvolik götürmüşük. Biz həmin qızın taleyini sınaq çəkilişinə dəvət olunacaq aktyorlara tam açıqlamamışıq. Qızın sonraki taleyi gizlin qalıb. Onu ancaq mən bilirəm. Nə yaxşı ki deməmişik, yoxsa düşmənlər bunu da yayacaqdı. Bəs toyun sonu necə nəticələnib? Yəni, saxta cütlük bir yerdədir. Toy onların birində baş verib. Toy rayonların birində baş verib. Toy olandan sonra həmin 400 manata tutulan saxta bəy gəlini götürüb Bakıya gətirib. Toydan sonra qız iş adamına evdə aldırıb.